Salam değerli dostlar, akşamınız xeyir olsun. Biz ötən ilin sentyabr ayının 6-sından insan tarixin axarında silsilə mühazirələrə start verdik. Nə etmək istəyirdik? İnsanın düşüncəsini qərbdə və şərqdə yaradıcılığını, dünyaya baxışını tədqiq etmək, araşdırmaq və sizə təqdim etmək ümumiyyətlə. Və 44 günlük müqəddəs savaşımız başladı. Müvəqqət olaraq biz də mühazirələrimizi dayandırdıq və müharibədən sonra, zəfər müharibəmizdən sonra yenidən dərslərimiz davam etdi. Bugün çox əlamətdar bir gündür. Şəhid Polad Həşimovun şəhid olduğu gündür. Polad Həşimov 44 günlük müharibəyə töhfə verən, təkan verən, öz şəhadəti ilə gənclərimizə ruh verən böyük kişiydi. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm və bugün çox maraqlıdır, 44-cü dərsdəyik. Sanki burada da bir mistik bir əlamət var, hərçən ki, çox belə bir mistik əlaqələr qurmağa meyilli deyiləm, amma hər halda dostlardan biri bayaq qeyd eləmişdi ki, bunu da burada qeyd edim, sanki burada bir mistika var. Biz bugün nədən danışacağıq dostlar? Orta əsrlər müsəlman tarixinə çatmışıq. Müxtəlif dövrlərdən danışdıq. Antik Yunandan, Romadan, antik Yunandan əvvəl Şumerlərdən, Hindistan sivilizasiyasından, Misirlərdən, Babildən, antik Yunan, Roma, orta əsrlər, Avropa tarixi və sonra orta əsrlər müsəlman siyasi tarixi, daha sonra orta əsrlər müsəlman fəlsəfəsi və dünya görüşü haqqında danışmağa başladıq. İslam dini haqqında ümumi məlumat verdik, çünki orta əsrlər müsəlman dünyasında fəlsəfi baxışın təməli, dünya görüşünün təməli İslam dininin özü ilə qurulur. Sonra Həzrət Əlidən danışdıq, sonra Farabidən, sonra İbn Sinadan. Bugün orta əsrlər müsəlman dünyasının daha bir dahisindən danışacağıq. Amma bu günlə kifayətlənməyəcəm mən. Bir neçə dərs istəyirəm bu dahidən danışaq. Bu, Nizami Gəncəvidir. Nizami Gəncəvi ilindəyik Azərbaycanda, amma çox istəyərdim heç olmasa bir il müddətində Nizami Gəncəvinin xəmsəsi, beşliyi hər həftə televiziyada, efirlərimizin birində asan, rahat, ətraflı, dəqiq və aktual formada izah olunsun. Aktual formada nə deməkdir? Aktual budur. Bu mənim bugünüm üçün lazımdırmı? Bu mənim bugünkü məişətim üçün, həyatım üçün bu söhbət lazımdırmı? Buna deyirlər aktual. Məsələn, əgər mənim cəmiyyətimdə təhsilsizlik problemi varsa, intihar problemi varsa, ümitsizlik problemi varsa və s. dəyərsizlik problemi varsa və bu problemlər haqqında bir mətndə danışılıbsa, o mətn lap istəyir 5000 il qabaqdan yazılsın. Fərqi yoxdur. Deməli, bu gün də aktualdır. Çünki mövzu yenə də aktualdır. Bir cümlə əlavə edim. Məhz o şəxslər dahidirlər. Daha doğrusu, dahilərin əsas xüsusiyyətlərindən biri də budur. Dahi mütəfəkkirin. Onlar ümumbəşəri mövzular haqqında düşünürlər, yazırlar, yaradırlar. Elə bir mövzular ki, nə qədər insan var, o mövzular da var. Dahilərin bax, bir xüsusiyyəti də budur. Başlayaq Nizami Gəncəviyə. Görək, ümumiyyətlə, Nizami Gəncəvi kimdir? Mən çox arzu edərdim ki, bu tip veriliş
rahat bir formada mühazirə televiziyalarda, efirlərimizdə olsun. Amma buna da şükür, necə deyirlər, bugün Fəlsəfə və Sosiologiya Akademiyasında bu imkan yaranıb və mən bu fürsətdən istifadə edirəm. Az da olsa dahimizi tanıdım insanlarımıza öz baxışımla, öz baxış açımla. Nizami Gəncəvi kimdir? Və onun yazıları bugün bizə lazımdırmı? Ümumiyyətlə, 800 il bundan öncə yazıb yaratmış bir insan 21-ci əsrdə Azərbaycan insanına və ümumiyyətlə dünya insanına nə verə bilər? Bax, bu çox vacib sualdır və mən çox istəyərdim ki, bizim hamımız dinləyici kimi, oxucu kimi bütün danışanlara, yazanlara bu prizmadan yanaşaq. Görək hələ bunun danışığı, yazısı, mətni, nitqi mənə nə verir, hansı düyünümü açır, hansı problemimi həll edir. Söhbət təksə maddi və yaxud mənəvi probleminə getmir. Təksə maddi və yaxud təksə mənəvi problemi getmir. Ümumiyyətlə, ola bilər, hər hansı bir nitqdə mənim maddi problemimin həlli üçün bir həll yolu verilir. Və yaxud mənəvi problemlər də əhəmiyyət baxımından, maddi problemlərdən az deyil. Bu barədə çox danışmaq olar. Başlayaq dərsimizə. Nizami Gəncəvi 12-ci əsrdə yaşayıb. Həmin dövrdə Azərbaycan atabəyləri dövləti var və Gəncə şəhəri də məhz həmin dövlətin ərazisində yerləşir. Gəncə şəhərində 1141-ci ildə, yəni 12-ci əsrin ortalarına yaxın İlyas adlı bir oğlan uşağı dünyaya gəlir. Sonralar bu şəxs böyük bir şəxsiyyətə çevrilir Nizami Gəncəvi təxəllüsü ilə. Müxtəlif elmlərdən töhfə alır. Fəlsəfə, ilahiyyat və s. Bunu biz havadan demirik. Onun əsərlərində bu təzahürlər var. Fəlsəfi iz var. Antik Yunan fəlsəfəsinin rəngi var. İlahiyyat rəngi var. Quran ayələrinə istinad var. Bu faktdır. Bu ümumi danışıq deyil. Və biz bu faktları bir neçə dərs ərzində burada sizə əyanı şəkildə göstərəcəyik. Beşlik yazır xəmsə. Xəmsə ərəb sözüdür. Beşlik. Hər biri nəhəng bir poemadır. Poeziya əsəridir. Fars dilində yazır. Niyə görə? Çünki həmin dövrdə poeziya dili fars dilidir. Elm dili, ərəb dilidir. Bu da həmin dövrün gerçəkliyidir. Birinci, Məxzənül Əsrar adlanır. Sirlər xəzinəsi. 2260 beytdən ibarətdir. İkinci, Leyli və Məcnun adlanır. 4700 beytdən ibarətdir. Üçüncü, Xosrov və Şirin adlanır əsər, poema. 6500 beytdən ibarətdir. Dördüncü əsər 7 gözəl həft peykər adlanır farsçası. 7 gözəl 5136 beytdən ibarətdir və sonuncu 5-ci əsər İskəndərnamə adlanır. 10500 beytdən ibarətdir. İskəndərnamə əsəri də 2 hissədən ibarətdir. İqbalnamə və Şərəfnamə. Bu, ümumi məlumat. Davam edirəm. 850 illik yubileyi münasibəti ilə Nizaminin 850 illik yubileyi şərəfinə 1991-ci ildə UNESCO tərəfindən Nizami ili elan edilir. Bu, məsələnin ümumi tərəfi. İndi isə
ürəyim istəyir başlayaq sirlər xəzinəsindən və bir neçə beyti misranı izah edək. Görək, ümumiyyətlə, bu bəhslər bizə aktualdır, yoxsa yox. Sirlər xəzinəsi 20 məqalədən və 20 hekayədən ibarətdir. Hələ məqalələrə çatana qədər başqa bəhslər var, indi onu deyəcəm. Amma poemanın əsas özü 20 məqalə və 20 hekayədən ibarətdir. Təbii ki, hamısı şeir, nəzm formatında. Sirlər xəzinəsi əsəri didaktik məzmundadır. Yəni, əxlaqi öyüd nəsiyyət verir. Yaxşı adam ol, düz adam ol və s. və ilaxır. Bütün bu əsərin başdan başa məzmunu bu cürdür, didaktikadır. Yəni, ədəb, əxlaq bu məzmundadır. Əsərin girişində Allahın və Peyğəmbərimiz Həzrət Məhəmmədin nəəti var. Dostlar, nəət ərəb dilində, yəni vəsf. Bir adamı vəsf edirsən, bir adamı tərif verirsən. Tərif Azərbaycan dilində işlətdiyimiz tərif deyil sırf. Yəni, bir adamı, üzr istəyirəm, yaltaqlıq edib tərifləmək yox. Yəni, bir adamın konkret təsvirini verirsən, o necə də obyektiv olaraq, Nəət. Ərəb dilində bu cür yazılır. Nəət. Nəət. Deməli, nəət. Əslində, nəət. İki dənə ə olmalıdır da düzgün tərəf. Nəət deyil. Nəətdir. Bu nədir? Bu, həmin dövrün ədəbi əsərlərində bir qayda idi. Poemanın əvvəlində Allahı vəsf edirdilər. Sonra Peyğəmbərimiz Həzrət Məhəmmədi vəsf edirdilər, təsvir edirdilər. Nizami Gəncəvi 5 poemanın hamısında bu ənənəyə sadiq qalır və vəsf edir Tanrını, Allahı və Peyğəmbərimizi. İndi bir sual var burada. Bu sualı verim, sonra keçək mətnə. Ümumiyyətlə, Ədəbiyyat əxlaq dərsi verə bilərmi? Bu birinci sual. Birinci sual gəlin belə qoyaq. Ümumiyyətlə, ədəbiyyat əxlaq dərsi verməlidirmi? Bu birinci sual. İkinci sual. Tutaq ki, ədəbiyyat əxlaq dərsi verməlidir. Gəlin görək, ümumiyyətlə, ədəbiyyatda bu potensial varmı əxlaq dərsi versin? Yoxsa yoxdur. Birinci sualın cavabı belədir. Xeyr, ədəbiyyat konkret olaraq əxlaq dərsi verməyə borclu deyil. Ola bilsin, ədəbiyyat konkret bir hadisəni sadəcə təsvir edir. Burada heç bir mühakimə yoxdur. Müəllif sadəcə bir romanda, bir şeirdə konkret bir hadisəni təsvir edir. Obyektiv olaraq təsvir edir. Demir, siz də elə olun. Describe edir. Norma vermir. Normativ deyil. Deskriptivdir. Aydındır əsər. Bu birinci. Amma ədəbiyyat mənə görə əxlaq dərsi verə bilər. İkinci sual. Əxlaq dərsi verə bilər. Ədəbiyyatda bu potensial var. Fakt ortadadır. Əgər biz orta əsrlər ədəbiyyatını, hətta müasir ədəbiyyatda da müəyyən məzmunları, şeirləri ədəbiyyat hesab ediriksə ki, edirik, onda orada əxlaq dərsi var, öyüd nəsiyyət var. Hətta müasir hesab edilən, çox müasir hesab edilən şeirlərdə belə. Biraz araşdırsaq, hətta Ramiz Rövşənin şeirlərində də ki, müasir ədəbiyyat. Hesab olunur. Orada da bir haradasa öyüd, nəsiyyət, əxlaq tapa bilərik. Misal üçün, məşhur şeirində təpədən dırnağa hirs içindəyəm, dönmüşəm dustağa, hirs içindəyəm, bu hasar içində, bu hirs içində ürəyim özünə yer tapa bilməz. Bir çiçək qoxusu, bir quş səsi də daha ürəyimə yol tapa bilməz. Orada gəlir, axırda deyir ki, bir dilənçi qarıdır, dayanıb,
küçədə ona deməli yaxınlaşıram, onun əlindən öpürəm. Burada da məzmun baxımından bir öyüd nəsihət var, bir əxlaq var, didaktika var ki, dilənçi qarı o vəziyyətdə olmamalıdır, cəmiyyət həmin dilənçi qarıya diqqət etməlidir. Deməli, bir malı məli var. Bir cümlə əlavə edim burada, bir cümlə əlavə edim, sonra keçim Nizami Gəncəviyə, bir cümlə əlavə edim, dostlar. Didaktikanın özü iki cürdür. Bir var birbaşadır, bir var dolayısıyla. Bir var mən kiməsə deyirəm, yaxşı adamı ol, düz ol. Nizami Gəncəvinin misralarında bu var. Bir də var, mən elə bir əsər yaradıram ki, orada birbaşa demirəm düz ol, dolayısıyla deyirəm. Məsələn, estetika yaradıram, gözəllik yaradıram. Estetikanın özünün tərbiyəvi xüsusiyyəti var, yoxsa yoxdur. Məsələn, bir adam deyir ki, mən intihar etmək istəyirəm. Mən birbaşa ona demirəm ki, intihar etmə, olmaz. Belə desəm, bu olur didaktika. Demirəm, deyirəm ki, gəl min maşına, gedək bizə. Onu aparıram, gözəl bir süfrə açıram ona, heç nə demirəm. Başlayırıq, gözəl bir musiqi dinləyirik, gözəl bir şeir dinləyirik, gözəl bir əhvalat. Sonra ona gözəl bir ətir hədiyyə verirəm, misal üçün həmin adama. Burada hamısı estetikadır da, otağın rəngləri çox gözəl bəzədilib, misal üçün. Gözəl bir kitab hədiyyə verirəm, gözəl bir, nə bilim, köhnək alıb hədiyyə verirəm. Burada estetika yaradıram mən. Heç nə demirəm ona, sadəcə bu estetikanın özünün məzmunu didaktikadır. Və yaxud bir adam, bir şair insanlara birbaşa demir həyatı sevin, desə bu olur didaktika. Sadəcə həyatın gözəlliklərini təsvir edir. Dağı, meşəni, dənizi, nə bilim, bunları təsvir edir sadəcə. Mən deyirəm, estetikanın özünü də didaktik məzmuna aparmaq olar. Estetikanın özünü də didaktika kimi nəticələndirmək olar. Bu mümkündür. Və mənə görə estetikanın elə əsas məqsədi odur, qayəsi odur. Estetika insanların həyata baxışını gözəlləşdirir, ona xidmət edir. Yoxsa sırf gözəlliyin təsviri deyil ki, sırf o deyil məsələ. Mütləq şairin, mütəfəkkirin bir məqsədi var, bir nəsə mesaj ötürmək istəyir. Başlayaq. Bismi İlahirrəhmanirrəhim. Mən orijinaldan oxuyacağım, sonra tərcüməsini deyəcəm, şeirlə tərcüməsini deyəcəm. İndi bugün nə qədər çatacaq, bilmirəm, artıq 20 dəqiqədə, təxminən 18 dəqiqədə danışıram. Bismi İlahirrəhmanirrəhim. Həst kelidə dəri gəncə Həkim, gördünüz, mən Bismillahirrəhmanirrəhim oxumadım. Orada Allah oxumadım, ilah oxudum. Niyə? Şeirə görə. Bu səhvi bizim tərcümədə də ediblər. Əslində bu səhvdir. Bismillahirrəhmanirrəhim. Heca vəzn ağırlaşır. Bismillahirrəhmanirrəhim yox. Bismi İlahirrəhmanirrəhim. Görürsünüz, yüngülləşdi, uyğun gəldi. Həst kelidə dəri gəncə həkim. Bismillahirrəhmanirrəhim müftədə. Həkimin, yəni Allahın, gənc, yəni xəzinə. Həkimin, Allahın xəzinəsinin qapısının açarıdır. Bu da xəbər. Allahın xəzinəsinin qapısının açarı Bismillahirrəhmanirrəhimdir. Fatihəyi fikrət o xətmi soxun nam xuday əst, bəru xətm kon, piş vücudə həmi ayəndiqan, piş bəqayə həmi payəndiqan, sabiq salar cəhani qədəm, morsələ peyvəndi gəluyə qələm. İndi mən bu dörd beyti burada sizə müəyyən məqamlarını izah edəcəm. Tərcüməsini oxuyuram. Bismillahirrəhmanirrəhim. Hikmət xəzinəsinə budur açar. Ey həkim, odur fikrin əvvəli, odur kəlamın sonu, nə iş görsən Tanrının adı ilə qurtar onu.
Gəlib hamıdan əvvəl, hər bir varlıqdan qabaq, yaşayanlar içində əbədi odur ancaq. Qədim sonsuz cahanı odur quran, saxlayan, qələmlərin boynuna boyunbağı bağlayan. İndi keçirik şərhə. Bayaq dediyim kimi, gənc, yəni xəzinə. Yeniyetmələrə, cavanlara gənc deyilir. Bir səbəbi də bu ola bilər. Çünki cavan xəzinədir, gənc. Burada bir məqam var. Baxın, ümumilikdə bizim orta əsrlər ədəbiyyatında dahilərimiz, böyüklərimiz Qurana istinabları çox olub. Çox təəssüf ki, müasir Azərbaycan ədəbiyyatında bizim şairlərimizin, mütəfəkkirlərimizin, ədəbiyyatçılarımızın, elə digər sahələrdə də dini mətnlərlə tanışlığı çox azdır. Bəzən hətta bəsit formadadır. Bu yanlışdır. Söhbət ondan getmir ki, bir adam dindar olsun, inanclı olsun, qatid xeyir. Əgər bir ədəbiyyatçı Azərbaycanda yazıb yaradırsa, onun Quranla, hədislərlə yaxından tanışlığı olmalıdır, bilgisi olmalıdır. İndi bu Nizami Gəncəvidə, Nəsimidə, Füzulidə, bizim dahilərimizdə, orta əsrlər böyüklərimizdə bu sadəcə tanışlıq olmayıb, onlar həm də qəlbən inanıblar, arif olublar, inanclı olublar, irfan insan olublar. Məsələn, mən düşünürəm ki, Ramiz Rövşənin bu istedadı ilə, əgər onun yazılarında irfan rəng olsaydı, o daha dərin olardı, daha fərqli olardı. İrfan, eksistensional rəng azdı Ramiz Rövşənində. Biraz ictimai-siyasi məsələlərdə, biraz aydındır. Amma Vaqif Bayatlıda, məsələn, bu çoxdur. Vaqif Bayatlıda bu daha dərindir, daha fərqlidir. Necə deyir? Qardaşım ağacılar, bacım çiçəklər, söz tutdu sizi, söz tutdu, sevda qurutdu. Bu dünyanın bəla qapıları, qala qapıları, daş qapıları, yetim qapıları, boş qapıları, bağlanıb üzümə, bağlanıb üzüm, bağlanıb gözümün yaş qapalları. Vaqif Bayatlı deyir, artıq getdi o emosional simlərə toxundu. Ağlaya bilmirəm yəni. Mən söz balasıyam, zalım tifili, silinib üzümdən Allahın əli. Daha sən də ağladanmazsan məni, mən zalim adamam, kamansa. Bax, Allahın əli mənim üzümdən silinib deyə, mən ağlaya bilmirəm. Əgər ağlaya bilirsənsə, deməli Allahın nəzəri lütfə elə sənin üstündə var. Ağlaya bilmək mərhəmət nişanəsidir. Səmimi ağlamağa, suyunu ağlamaq yox. Özünü ağlamağa vurmaq yox. O dərhal insanlar ayırt edir. Səmimi içdən, gözyaşları içdən gəlsin. Bu çox möhtəşəmdir, çox gözəldir. İnsan həm də yüngülləşir. İndi gəlirik Nizami Gəncəviyə. Buyurur ki, Allahın xəzinəsinin qapısının açarı Bismillahirrahmanirrahimdir. Bəlkə də müqəddəs kitabımızda bir ayəyə işarə edir. Bu xəzinə sözünü gətirib gənc misrasında. Bəlkə də mümkündür. Hicr surəsinin 21-ci ayəsi buyurur: "Və in min şeyin illa indena xəzainuh." Nə varsa onun xəzinələri bizim yanımızdadır. Allah buyurur. Elə bir şey yoxdur ki, onun xəzinələri bizdə olmasın. Yəni, xəzinələr Tanrının huzurundadır. Misrada da deyir ki, Allahın xəzinəsinin qapısının açarı Bismillahirrahmanirrahimdir. Bəlkə o xəzinə məsələsində Hicr surəsi 21-ci ayəyə işarə edir. İkinci məsələ, üçüncü beytdə. Pişvüzud həmi ayəndiqan, pişbəqayə həmi payəndiqan. Gəlib hamıdan əvvəl hər bir varlıqdan qabaq, yaşayanlar içində əbədi odur ancaq. Baxın, iki dənə ifadə var, dostlar. Bir əbədi, bir əzəli. Əzəli,
Yəni, nə qədər geçsən əvvələ, o var, onu deyilər əzəli. Nə qədər tarixin əvvəlinə geçsən, o lap əvvəldədir, ona deyilər əzəli. Əbədi isə bundan sonra da nə qədər tarix geçsə, o yenə də olacaq. Allahın belə bir xüsusiyyəti var. Həm əzəlidir, həm əbədidir. Ona işarə edir. Allahın vəsfidir də, bayaq dedik, nəət edir. Görün, nə qədər gözəl vəsfidir. Dördüncü beyt. Qələmin boynuna boyunbağı bağlayan odur. Qədim sonsuz cahanı odur Quran saxlayan. Qələmlərin boynuna boyunbağı bağlayan. Bunu da deyirəm, bitirirəm. Qələmin boynuna boyunbağı bağlamaq nədir? Morsəli, yəni boyunbağı. Morsəli peyvəndi. Gəluye qələm. Gəlu, yəni boğaz. Qələmin boğazına boyunbağı bağlayan Allahdır. Bu nə deməkdir, ümumiyyətlə? Qələmin boynuna boyunbağı bağlayan. Ola bilər buna işarədir. Bütün bunlar şəhslərin ehtimallarıdır. Çünki 100% demirlər, müzakirə mövzusudur. Yəni, təklifdir. Baxın, müqəddəs kitabımıza yenə ola bilər işarə olsun. Quranda Qələm surəsi var. Qələm surəsi. Orada ikinci ayədə qələmə and içir. Birinci ayə isə bir hərfdən ibarətdir. Nun. Baxın, dostlar, Quranda bir hərfdən ibarət ayələr var. İki hərfdən ibarət ayələr var. Üç hərfdən ibarət ayələr var. Bir ayə bir cümlədir də, birisi də Quranda. Bir surə var Quranda, Qələm surəsi. Qələm surəsinin birinci ayəsi bir hərfdən ibarətdir. Bu, nun hərfidir. Nun hərfi ərəb dilində bu cür yazılır. Nun. Sonra ikinci ayəyə keçir. Nun, nöqtə, vəl-qələmi və ma yəsturun. Yəsturun. Nun. And olsun qələmə. Vav, ərəb dilində and mənasında. Biz də deyirlər, hə? Vallah. Yəni, Allaha and olsun. V, anddır. Nun, bu birinci ayə. İkinci ayə. Vəl qələmi, and olsun qələmə və ma yəsturun. Və qələmin yazdıqlarına, yəstur görsünüz, sətir sözündəndir. Qələmin sətirləndirdiklərinə, yəni yazdıqlarına. Andıq, indi diqqət edin. Nizami buyurur ki, qələmin boynuna boyunbağı atan Allahdır. Sizə elə gəlmirmi ki, buna işarə edir? Nun boyunbağıya oxşuyur, görürsünüz? Nun. Burada da qələmin boynuna atıb da, qələmdən əvvəl gəlib. Bura atıb. Qələmin boynuna boyunbağı bağlayan Allahdır. Bu birinci məsələ. İkinci məsələ çox mühümdür. Çox mühümdür. Ümumiyyətlə, qələm mövzusu bizim müsəlman ədəbiyyatında, mədəniyyətində çox vacib məsələdir. Qələm mövzusu. Əlibəy Hüseynzadə bizim böyük mütəfəkkirimiz, dahimiz. Mən çox ürəyim istəyir, insan tarixinin axarında silsilə mühazirələrdə Əlibəy Hüseynzadəyə də çatım. Axundova da çatacağım. Cəlil Məhəmməd Quzadə haqqında danışacağam. Bütün böyüklərimiz haqqında danışacağam mən. Əlibəy Hüseynzadə 1906-cı ildə Həyat qəzəsinin 127-ci sayında Ey Qələm adlı bir məqaləsi çap olub. Ey Qələm. Mənim yadımda da ilk dəfə bu haqda mən mərhum professor Şir Məhəmməd Hüseynovdan eşitdim. O qədər içdən danışırdı, rəhmətli Şir Məhəmməd müəllim bunu çox belə vurğun danışır deyə bu. Əlibəy Hüseynzadəni çox təqdir edirdi. Gör, nə deyir? Ey mürəbbi. Mürəbbi, yəni müəllim. Tərbiyə sözündəndir də. Tərbiyə verən mürəbbi, tərbiyə eyni kökdəndir. Ey mürəbbi, yəni ey müəllim, qələmə xitab edir. Sənin ürəyindəkiləri mən bilirəm. Sən də əcnəbilər kimi, yəni
yadlar kimi. Müslümanlık terekkiye maniyedir desen, benim sevgili kalemim, senden bu sözü ummazdım. Eğer sen de desen ki, müslümanlık inkişafa maniye töredir, ey kalem, ey sevgili kalemim, sen de böyle desen, hiç senden gözlemezdim bu sözü. O vaxt ki Avropalılar senin ne olduğunu bilmeyirdiler, seni biz onlara tanıttık. Dünyanın üç hissesi, üç hissesine malik biz. Değil miydik? Değil miydik? Dostlar, dört misra, dört beyt oxuduq, səkiz misra Nizami Gəncəvidən və bugünlük vaxtımız sona çatır. Bilirəm, söhbət çoxdur və vaxtımız da azdır, amma mən bu dar macalda istədim müəyyən məqamlara çatdırım. Növbəti dərsimizdə, hələ bir neçə dərs, Nizami Gəncəvidən olacaq. Mən ürəyim istəyərdi Xəmsəni əvvəldən axıra qədər bu cür izah edim misra misra, amma bunun üçün bizə təxminən bir 10 il zaman lazım olar və amma bu olsa çox maraqlı bir layihə olar, həm də gözəl bir kitab alınar. Hər çən ki, bizim insan tarixinin axarında layihəmiz kitab formatında da çap olunacaq. Sonda bir şeir ərmağan edeyim. Bilirəm, sevirsiniz və gözləyirsiniz. O gün bizim dərslərimizin birində oxudum. Bilirsiniz ki, Fəlsəfə və Sosiologiya Akademiyasında psixologiya, sosiologiya və fəlsəfə dərslərimiz artıq 4 ayda başlayıb. Bugün sosiologiya dərsinin sonuncu dərsini verdi və sabah fəlsəfə dərsi 4-cü bizim mərhələmiz, 4-cü dərslərimiz bitir. İnşallah ayın 28-də növbəti dərsimiz başlayır. Bu etika və əxlaq mövzusunda olacaq, çox vacib bəhslərdir. Orada bu şeiri oxudum. Çoxdan əzbərlədiyim şeirlərdən deməli biridir. Əgər indi xatirimə gətirə bilsəm, yolu çaşa-çaşa gəldim. Hər yan dumandı gördüm. Dünya ilə baş-başa gəldim, üz gözüm qandı gördüm. Yolu çaşa-çaşa gəldim, hər yan dumandı gördüm, Ramiz Röşən deyir. Dünya ilə baş-başa gəldim, üz gözüm qandı gördüm. Gərək işıq yanana yox, it hürənə gedəsən. Mən də getdim, itlər sustu, işıqlar yandı gördüm. Getdim problemləri həll elədim, işıqlar yandırdım. Təşəkkür edirəm diqqətinizə görə.